Salam dəyərli izləyicilərim. Bu gün sizi Binədə, Binənin gözəl yerində, məscidin yaxınlığında. Əziz izləyicilərim, buranı siz tanıyırsınız da yaxın. İmam Həsən məscidinin yaxınlığında. Yola yaxın, yeri gözəl. Ümumi 5,5 sot torpağın içində yerləşən 2 mərtəbə plus mansard. 9 otaqlı, kupçalı. Bu gözəl evi sizə təqdim edirəm. Əzizlərim, burada nə iş görünübsə, hamısı ideal iş görülüb. Bu aranın betonuna baxın. Bu indiki bu betonlardan deyil bu. Baxın hələ. Pəncərələr hamısı gözəl keyfiyyətli materiallardan istifadə olunub, özünə tikilmiş evdir. İndi hər ənin bir fikri var. Heç yerdə dediyin kimi hər şey alınmır. Arzular dəyişir. Əzizlərim, evimiz satışa çıxdı. Ümumi 9 otaqdan ibarətdir. Baxın hələ. Bax bu yanmayan şlanqlarla otaqlar hamısı ayrı-ayrı işlənib şunurlarla. Yəni bu o girdirmə evlərdən deyil. Bura evimizin giriş hissəsidir. Bura evimizin zalı. Bax bu hissədə kuxna studiyadır. Gördüyünüz kimi. Yer istif oldu. Burada bir dənə böyük yataq otağı. Sanuzellə ədəb yolu ayrı-ayrılıqdadır. Əzizlərim, evimiz qeyd etdiyim kimi 2 mərtəbə plus mansard 9 otaqdan ibarətdir. Qiyməti 105 min manatdır. Evimizin sənəti, evin də torpağında qupçası var. Yəni buna 20-25 min qoyulanda, valla bu ev 200 minlik evdir. Zibilli işlər də hamısı qurtarıb. Bax evin içində alçıbanı, materialların əksəriyyəti evin içində hazırdır. Bu yerdə əziz izləyicilərim, torpağın sotu 9 min, 10 min manatdır sənətlə. Bunun elə 5 sot torpağı laf götürün 7 mindən. Görün nə qədər pul edir. Valla indiki vaxtdan bu pulu cibimizə qoyaq, bu boyda dəmdəsgahı başa gətirmək mümkün deyil. Hər kim alsa Allah dönə dönə xeyrini versin.